Övladınızın məktəbə tam hazır, özünə inamlı, faydalı vərdişlər və bacarıqlara yiyələnəcəyi və ən əsası xoşbəxt olacağı bir mühitdə inkişaf etməyini istəyən valideynlərin nəzərinə. 4, 5, 6 yaşlı uşaqların məktəbə qədər hazırlığını təşkil edən Kaspi Kids kurslarına qeydiyyat davam edir. Qeydiyyatdan keçmək və müqavilə bağlamaq üçün sizə ən yaxın olan Kaspi Kids filialına yaxınlaşın.